Salam əziz və hörmətli izləyicilərim, bu gün mən sizlərə hədsiz dərəcədə dadlı, möhtəşəm dağ keçisi kebabını hazırlayacağım qabırğalarında. Artıq mən əti doğramışam. Çox da küçük olmayan hissələrə. Masanın üzərinə əti yerləşdirirəm bu qaydayla. Və ətin üzərindən duzunu əlavə edirik. Digər ətlərə nisbətən duzunu çox əlavə edirik. Çünki ev heyvanı olmadığından ət şirin olur. Belə bir qarışıq ədviyyatımız var. Kebablar üçün hazır satılır. Tərkibində kişniş toxumunun üydülmüşü, paprika, qırmızı istovud, qara istovud. Ətin bir üzünü duzlayıb ədviyyatladıqdan sonra çevirirəm digər üzünə və digər üzünü də duzlayıb yenidən ədviyyat əlavə edirəm. Yaxşı əlimizlə üzərindən basırıq, duzu canına, tərkibinə yaxşı çəksin və qabımızın içərisinə yerləşdirirəm. Üzərindən ətə uyğun olaraq mayonez əlavə edirik. Bir qədər də əlavə edirəm və yaxşı-yaxşı qarışdırırıq. Və qarışdırdıqdan sonra üzərinə istirət çəkib 2 saatlıq soyuducuda saxlayıram. Bu da artıq soba qabına yerləşdirirəm. Heç bir yağ soba qabına çəkmirəm, əlavə etmirəm. Öncə zəif odda təxminən 180 dərəcəli istilikdə bişirirəm. Bir qədər vaxt keçdikdən sonra sobanın istiliyini 220-230 dərəcədə artırıram. Qızarana qədər bişirirəm. Bu da artıq bizim kebabımız hazırdır. Göründüyü kimi qıpqırmızı, hədsiz dərəcədə dadlı, möhtəşəm bir yeməyimiz alınıbdır. İnanın ki, heç də közdə bişən kebabdan geri qalmayır. Sizlər də hazırlayın, hazırlayanlara öncədən iş olsun deyirəm. Videolarımı paylaşmağı, klas etməyi, hələ də kanalıma abunə deyilsinizsə, abunə olmağı unutmayın. Sağ olun, sağlıqla qalın. Allah amanında gələn görüşlərimizə qədər.